Son açıklamalar və Amerika Birleşmiş Ştatlarından gələn son açıklamalar onu deməyə əsas verir ki, daha çox İranın təsiri altında olan bölgələrdə İranın dəstəklədiyi proksi qüvvələrə qarşı müxtəlif çaplı əməliyyatların həyata keçirilməsi müzakirə olunmaqdadır. Yəni bu onu deməyə əsas verir ki, biz yaxın ki yaxın zamanlarda Suriyada, qismən İraqda, Yəməndə bu cür əməliyyatların həyata keçirilməsinə şahidlik edə biləcək. Yəni Amerika maksimum dərəcədə İranın dəstəklədiyi proksi qüvvələrə zərbələr endirməklə İranı cavab verməyə çalışacaq. Vüqar bəy, Wall Street Journal nəşri yazır ki, bu bazar İranın, daha doğrusu Birləşmiş Ştatlar İordaniyadakı bazasına hücuma cavab olaraq, bu bazar İranın İraq və Suriyadakı hədəflərinə zərbə endirməyə çalışacaq. Amma bununla o eskalasiyaya cəhd elədiyini göstərmir. Sadəcə bir İrana xəbərdarlıq etməyə çalışır ki, o yaxın şərqdəki dəstəklədiyi qüvvələri geri çağırsın. Bu necə bir nəticə verəcək və ümumiyyətlə bu bazar, yəni bu həftə sonu biz həmin hücumu görə biləcəyik mi? Mümkündür. İstisna etmək olmaz və ümumiyyətlə bu İordaniyada baş verən proseslərdən sonra İordaniyada Amerika üstünə deməli puayla zərbə endirildikdən sonra da zaten əsas müzakirə predmeti Amerika Birləşmiş Ştatlarının hansı səpkidə cavab verəcəyi ilə bağlı idi. Və bir sıra analitiklər belə hesab edirdilər ki, ola bilər ki bu birbaşa müdaxilə olsun, amma yəni, açığı deyək ki, ABŞ-ın İrana birbaşa hərbi müdaxilə versiyası zaten Amerikadan da, elə İranın özündən də gələn açıqlamalar onu göstərir ki, yəni hər iki ölkə bu birbaşa açıq konfliktin tərəfində deyillər və buna bir o qədər meyilli deyillər. Yəni, rəisinin elə bugün, dünən, bugün yayılan açıqlamalarına diqqət edərsək, biz onu görə bilərik. Eyni zamanda Amerikanın özünün rəsmlərinin açıqlamalarına diqqət edərsək, biz bunu görə bilərik. Amma təbii ki, cavab verilməlidir. Çünki İran maksimum dərəcədə proksi qüvvələr vasitəsilə təzyiqlərini artırmağa çalışır və bu da qərbi maraqlarına təbii ki, cavab vermir. Qırmızı dənizdə, boğazlarda baş verən prosesləri görürük. Yəni, husilər vasitəsilə faktiki olaraq 60-dan yuxarı ölkənin bugün deməli, Qırmızı dənizdə, boğazlarda nəqliyyat prosesində iştirakı demək olar ki, bloklanıb və eyni zamanda da çox ciddi həmlələr edilir. Təbii ki, bütün bunlar hamısı eyni zamanda İsrail-Fələstin müharibəsi fonunda baş verir. Yəni, bax, bu məqamlar artıq bu və ya başqa dərəcədə Qərbin bu proksi qüvvələrə qarşı hərəkətə keçməsini də şərtləndirir. Və məsələn, bu səbəbdən deyilə, o ölkələrin adını çəkdiyimiz zaman mən də bayaq qeyd elədim. Biz burada İraq, Suriya, Yəmən, yaxın ki, Livan Hizbullahı İsrail vasitəsilə təzyiqlər deməli artırılacaq, Qırmızı dənizdə, boğazlarda müəyyən proseslərin şahidi olacaq.